Mən indi dostlarına oturanda deyirəm ki, bizim artıq gələcəyimiz yox. Bizim keçmişimiz var. Ən böyük qlobal problemimiz əslində ünsiyyətin sıfıra inməsidir. Bütün dostlarım, qohum, əqrəbəm, hamısı mənim cibimdədir. Elə deyil, elə deyil. Yəni telefondadır. Telefondadır, hə. Nəyin peşmançılığını yaşayırsınız? Mən heç nəyin peşmançılığını yaşamıram. Peşmançılıq yaşayacaq bir işim yoxdur. Vətənə xəyanət olur, dövlətə xəyanət olur. Ruslarda belə bir söz var. On izminil. Dəyişdiz. Hə, dəyişdi. Yaxşı, dəyişdiyiniz bu da kişilərin xislətində mi var? Mənim üçün ağılsız qadın olmur. O qədər ağılsız xanımlar var ki. Sizə görə ağılsızdır. Özünə görə çox ağıllıdır. Sevilməyən qadın yoxdur məncə. Niyə onda xanımlarını dəyişirlər? Ürəyindən keçənini deyə bilən qadın daha maraqlı qadındır mənim üçün. Ortada qalmaqdansa yox cavab almaq daha yaxşıdır. Elə də elə deyil. Çünki bilirsən, sevgisiz ehtiras olmur, ehtirassız da sevgi olmur. Niyə sevgisiz ehtiras olmur? Yox. Siz bunları efirə verməyəcəksiniz. Niyə məndən soruşursunuz? Verəcəm hamısını efirə. Xahiş edirəm, baxın bu verilişə. Mən xanımla bacarmıram vallahi. Gəlin mənə kömək eləyin. Söndür, vəziyyət ağırdır, ha.